Çok sağ olun söz verdiğinize göre. Ama o gözünüz aydın olsun. Cuno cuno olsun, büyük oyunu görürsünüz. Allah mübarek olasını büyük oyunu görür inşallah. Sağ olun. Ayaz Gaga. Ayaz. Ayşe Bacı. Tebrik ederim. Gözünüz aydın olsun. Cuno cuno olsun inşallah büyük oyunu görür. Allah'tan da bu güzel balaları gözünüzün ışığı eylesin. Hemşe balalarınıza bakıp fəxr eylesiniz inşallah. Hala, gözünüz aydın olsun. Təbrik edirəm hala. Allah'tan da bu güzel balaları sizlere çok görmesin. Siz de bizlere çok görmesin hala. Öpürəm sizlere. Sağ olun. Çok sağ olun, söz verdiğinizde görürlerim. Ben de kardeşime, gözümün nuruna uzun ömür can sağlarım. Bugünkü günde Allah sağla hemşeleri var eylesin, hoşbəxt eylesin, ailesinin içinde hemşe lağ kimi dayansın, balalarından fəxr eylesin. Allah sağla yüz il ömür versin balalarınla, anasınla, gözəl ailesinden birlikte. Bir daha təbrik edirəm. Ayşe, anam, gözünüz aydın, çok sağ olun. Gelirəm sizi evlatlarınızın hoş günündə. Gün o gün olsun böyük oyunu görəsiniz. Evlatlarınız sizin gözünüzün ışığı, təhriniz olsun inşallah. Siz biraz yaxındır mı? Fotoğraf şəkil götürəməsin, bir xatirə şəkil götürəməsin. Çox sağ ol, Tirzalı xanım. Gözün aydın olsun. Toyunur qardaşımın, alın tazı daşımın. Hediyesi var benim bacıma. Gülver mamasının. Cibi dolusun bir o hediyeyi bir onu da birler benim bacımın cibisi olsun. Ayakları Gülver'e tebrik ederim. Fırsatdan istifade edeyim. Ben de bir emin kimi tebrik ederim. Ayaz bir daha tebrik ederim. Var olun. Gözünüz aydın olsun. Ayşe bacım. Anam gözünüz aydın olsun. Hacı. Yaşamak sebebim. Arkam güvencim. Böyle yazayım. Tabii ki kararımıza olsun değilsin. Herden güzel durdur. Amin. Sağlık bu Allah sağlasın. Küçük olun. Dayan inşallah. Sağlık bu Allah. Var olun ağırına. Öpürüm seni. Bağırıma bastılar. Ay maşallah. Gün o gün olsun bu hediyeleri siz de Avrupalı hanımlara bağıracaksınız. Ay Halim, Cavit. Gözünüz aydın olsun. Çok sağ olun. Rizalı Hanım, Ülviye Hanım. Hediye için teşekkür ederim. Var olun diyorum. Kazancınız çok olsun. Evet oy. Gözünüz aydın olsun. Anladın mı oğlum? Çok azaldı. Vallahi ben... Buradan Karacalı Metanik'in tarafı Gencel'in başından gelir. Var olun. Gözün aydın olsun. Her birinizin bağırma olmasına. Gözünüz aydın olsun. Fatih Kagan'ın karşıydı. El çalan renk seni. Kuşak soları dini. Alınız seni kine. Gördüm kazanı. El çalan renk seni. Kuşak soları dini. Alınız seni kine. Gördüm kazanı. Her yanaşa sağlı bu kol. Yüreğine de kaldı bu kol. Ne güzel.
başını. Ne güzel gelmedin, haklısın aynı başına. Thank you.
Çok sağ olun. Ne bizim babamızın şerefine bir gözden almış karşı edeceğim ben birinizle. Var olun babanıza. Bak şu neleriniz var olsun. Her birinizi öpürem. Güzel sanatkarlar. Var olun. Çok sağ olun. Anneler, babalar. Her birinize teşekkür ederim. Açamadan. Mersin başlangıcında ben geyit edelim ki burada aşık kemanlar da var. Bilirsin bu ad çok uca olan addır. Biz görüşende ben dedim ki şahsen okurup durmamışım ama Allah dedi sosyal şebekelerden tanıyorum birbirimize. Dedim sazını ben denildim. Israr kemanların galiba. Bize öyle bir şey hediyesi de kemanlar kalmışım. Kahreyle kalmışım sana. Ay kemanlar. Ay kemanlar. Bir getir sazını çıkar gezmeye. Gözleyir bu çaman, bu çöller bizi. Ne kadar dünya var yaşatacaktı. Bu mahal, bu oba, bu eller bizi. Parman değsin, sarı sınav belesin. Asla asla küle yasın, yelesin. Şairler de söz demeye kalasın. Çektirir hayal. Güney sığmaz bu kalbimin köksüne. Seven bilmez umur nedir küsüne. Ay kemanlar yaş gelse de yaş kızın üstüne. Koymaz kocalı bana bu iller bizi. Kendim şad görmek ister vatanı. Hem bu çölü çevreli ellerim sizlere attım silahı. Doyca sursun bu söz bu teller bizi. Hörmətli məclisçilər, axşamınız xeyir olsun. Hər birinizi salamlayıram. Dəyərli musiqiçiləri salamlayıram. Bəli, bugün hər birimizə məlumdur ki, elin obanın nəinki qabal elində, elə də Borçalıda gözəl hörmətə malik, mədəniyyətə malik, sənətə malik Ayaz qardaşımızın ailəsindəyik. Ustadların belə bir deyimi var, deyir ki, alim olmaq asandır, adam olmaq çətindir. Hansı sənətin sahibi olursam ol, elin sevimlisi. Hörmətini qazanmaq hər bir sənətkərə nəsib olmur. Mən deyərdim ki, Ayaz elin obanın həm hörmətli, həm mərifətli, həm şəxsiyyətli bir oğludur və həm sənəti gözəldir, həm şəxsiyyəti insanlıdır. Ona görə də bugün Borçalıdan o uzaq yolu yaxın hiss eləyərək Borçalının gözəl sənətkarı Qaqaş Söyünoğlu, nəğməkar qızı xanım xatını, Tutan xanım, mən Aşıq Kemanlar Ləfulloğlu, elə də Qaraçı Perindən həmkarımız, gələn dostlar, qardaşlar bu uzaq yolu o qədər yaxın hiss eləmişim. Çünki istədiyinizin oğlu, sənətinə, şəxsiyyətinə qiymət qoyduğumuz oğlum, balasının belə bir gözəl gündə biz olmasam olmazdı. Özümüzə böyük bir borç bildik və sizləri görməyimizə şad olduq. Mən arz edirəm Ayaz qardaşımızın bir daha xanımının gözü aydın olsun, nənə babaların gözü aydın olsun, kino gün olsun, bu gözəl körpələrin böyük saadət boyunda inşallah bundan da böyük məclis qurmağa Allah o qardaşımıza nəsib eləsin. Ancaq
Ustaqlarımıza rəhmət olsun, qalanlara can sağlığı. Ustaq deyir, istər 5 nəfər olsun, istər 500 nəfər. Bu qara sasiliyə qarxanda hökmən o məclisi ustaqnamə. Divarı təcrüs və aşanlar müxəmməslə yekun vurarlar. Hələ müxəmməsində çox var. Bir ustaqnamə təcrüslə bu gözəl məclisi salamlayacağım. Epo verəriz zəhmət olmasa. Ustad Kemanlar yazdı ki, mərd oğlun xanəsinə hər bədə mehman gələr. Zərrə qədər qof da deməz, sübh açılar dan gələr. Min bir ismin sahibini dilində car eləyər. Ay fərmanlarda şurucusu göydən köklər, süfrəsindən an gələr. Ay mərdə kəsdə oğlun damarında göyəz qanı var. Millətinin qeynətinə qurulan gödən ucanı var. Yaranandan xalı döyül dünyanın sultanı var. Haraylasan köməyimə, onu şahlardan gələn. Əhl-i Urfan məclisində şeytan şərin anmasan, mərdlər ülfəti kəsib namərdə aldanmasan, ay kəmanlara gördüyüm eylikləri danmasan, eyliyi danan kəsləri, gözlərindən qan gələn. Ustaqdan ustaq naməni bir demir ki, deyər. Biz de ne iş olsun, koy düşmanların ömrü kuş olsun. Var ol, ay kemanlar, var ol. Esilden nesilden mert olanızın, mertler sırasında merdane çeker. Laf edif dalgada özünü üyenler, meydanda yakası tez yana çeker. Esil insan yalan sözden utanar. Esil gülfan hakikate inanar, esil nadan ne anlıyor ne kanar. Atalar mesele kanana çeker. Arif Əmsərraf anlan da bu dəmdə. Dürrədən, gövhərdən var bu sinəmdə. Xındım əmmək həqiqətdən deyəndə. Götürüb sazını təzgara çəkər. Oğlum, ay, tamam, bak. Ustadlar, ustadlarları düş deyərdər ki, seni mən demədirəm, mən deyəcəm. Elə bil ki, şahlıcıdır, tərini ismətdən çıxar. Ağlana işıq salıb, gün ki sürmətdən çıxar. Çalış ki, bu dünyada əməyin zayi olmasın. Axtararsan halal çörük, işdə zəhmətdən çıxar. Qocalarsan, vaxtın keçər, yaxşı pizləcək yazar. Badaya da olma, ümit doldurub içincəsən. Yediyinin mənəm demə, boğazdan keçincəsən. Düşər ağzından torpağa, tikə qismətdən çıxar. Lazım gəlmən, bir adama iki yol nəsihət deməz. Minarədə cüriz durmaz, qayyə neynər küləş. İnsanı hürmətdən sanar, bir anda artıq yemək. Gəyirəsən, şəhri yazar, xörək yazarsan çıxar. Molla Əhməd sakit otur, hər deyilənə baxmasan. Dayan gedən dərya çək, çay kirləni coşub axmasan. Cəhd deyilən aram olma, nə də kəmir yıxmasan. Yaxşılıq yaxşı olar, hürmət hürmətdən çıxar. Nadanlı eyləyib girmə meydana, bu meydanda ustaq durur birinci. Nə dal deryaların dərinliyinə, nə gövhər axtarmana, nə birinci. Gözlərim önündə dürsən, indi sən inciyirsən bu sözümdən, indi sən. Ay kemanlar yersi saxtan, indi sən. Nələr gələr, gör başına birinci. Yol
yazan yazıb hər taleyi əzəldən, həyatımdan nə gileylən, nə də yaz, aşıq deyən nə də yaz, nə dərin, nə də yaz, ömrə ki faiz gəldi, nə gül açar, nə də yaz, könül doymaz dünya kimi gözəldən, nə qış bizə yaz gönlər, nə də yaz. Görmüşəm, aşıq deyər görmüşəm, dosta könül görmüşəm, gahdan şirin, gahdan acı, hər çətini görmüşəm, valla babaların yeynətini görmüşəm, sarısı tımadım olan çoğunun nə dayan. Oğuz soyu nərə yan mən, hayan mən, aşıq nərə hayan mən, xoşavazlı yayan mən, nəhirlərə can verən ahan ceyhum çayan mən, şabal deyir deryalara tayan mən, ağıl deyir nə də yazsa, nə də yaz, 500-ün çalıb olsa da, nə şehriyyətin, nə havasatın fərqinə vara bilməri. Ustadlar olmasa, can sağlı. Ulan ustadlar, ustadlar. Elbette malzimizin girişinde biz yine seni dinleyeceğiz. Çok maraklı şehriyatı, sözü, söhbeti, aşık havalarına geledeki iştirakçı olacak. Var olun, ağrımıza basalım. Bəli, bugün bu güzel toy malzisinde elə əmələr qədər, amalar qədər müqəddəs əzir olan dayılar, halalardır. Onların her birlerine can sağlığı arz edilir. Çünkü dayı adı ağır, dayı kölgəsi büyük olan şeydir. Bugün dayılarından mən Hüseynə, Ceyhuna, Ülfətə, Bəxtiyərə, Mübarizə, Əliyə, Amilə, Mehmana, Elvan dönə-dönə Bakıdan təbrik edir bu toy məclisinə, onların hər birlərinə. Eləcə də xalalarından Aysuna Hümmətlə birlikdə Şəlaləyə, Mayəyə, Mehbarəyə, Günelə, Pərvanəyə, Xəyaləyə, ikinci Şəlaləyə, Ramiləyə və ağlarını çəkə bilmədiyiniz özünü bu gözəl balalara, dayı, hala sayan hər bir kəsə
gözünüz aydın olsun dedi. Təbriklərini, xoş arzularını çatdırmaq üçün dayıları, xalaları buraya dəvət edəcək. Onların təbriklərini eşidəcək. Buyurun, dayılar, xalalar, onların nümayəndələri. Yapın da. Ha, dayılardan, xalalardan söhbət edir. Yaxın gəlin xaşı. Sənə qaşmar. Bir var kalbimde benim dünyam. Ay yoktu da dayılardan, halalardan. Ay az. Hiç ses iştirak eder mi? Gelin benim, gelin. Gelin görün, yakın gelin. Halde bilirim, dayılar iştirdi. Allah canınıza sağlık versin. Sen kadın, ay şey, senin ağrını alalım. Özün bilirsen dayı adı büyük kölgesi ağır ulaşıldı. Adım ucu olsun, kölgen ağır olsun. Günay gün olsun. Bak bu balaca, güzel balaların büyük boy karşısında da bence canı açtı. Senin simanda bütün dayılara, kalaların gözünüz ayrı olsun. Buyur, ne bir kere? Benim bizim akşamımız hayır olsun. Ben başta öz başım olmakta, öz gözlerimle çalışıyorum. Allah onların başa balalarını koşmak lazım. Önce hiçbir toy matisayla uçur. İnşallah büyük toy matisayla devam falan olur. Allah yıllar da dikkat edin. Sağ olun. Mübarek olsun. Gözünüz aydın olsun. Dayılar, halalar, onların nümayəndələri. Hər birinizə can sağlığınızı verirəm. Aa, dayının hədiyyəsi var. Qamından xahiş edir ki, indi görək, ay, gətir görək balaları tapa biləcəksiniz görək. Maşallah. Qamından xahiş edir, dayının hədiyyəsini təqdim etmək mərasimi. Çok sağ olun. Sen çok olsun. Günün gün olsun bu babalar, babalar da bu hediyeleri ev örtmeli hanımlara bağışlasınlar. Kazancın artık olsun. Çok sağ olun. Öpürüm seni. Güzel bu sinir. Bir var kalbimde. Hey, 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 hey
karşılık denen Kürt konağımız var. Eyvah! Söz verəcək, təbrik eləmək üçün, xoş arzularına çatdırmaq üçün. Bugün bu məclisdə Qazaq ellərinin böyük ziyalısı, Qaraçöp ellərinin böyük ziyalısı Qazaq müəllim burdaşdıra gəlir, mənim bildiyimə görə. Qazaq müəllim harada eləşirdi? Mən çox xahiş eləyərdim ki, Qazaq müəllimi yaxın gəlsin. Hörmətli məclislərim, mən Qazaq müəllimin simasında öz elinə, obasına, millətinə, xalqına, dövlətinə, Allahına vurğun bir ziyalı tanıdım, bir ziyalı gördüm. Mən çox xoş gəldim. Gəl Qazaq müəllim, yaxın gəl. Xoş gəlmişsiniz. Valla, biz, mən sizi tanımamışdan adınızı çox etmişdim, eşitmişdim. Deyirlər ki, İgidin adını eşit üzünü görməsən də olur. Ama bize nasip oldu, senin yüzünü de gördük, adını eşitmiştik. Hoş geldin sen de. Bizim bu kapalı Türkiye'de. Ben bayağı da dedim ki sizin simanızda eline, ordasına, halkına, milletine vurgun bir ziyalı görürüm. Allah sizlere bağlı eylesin. Ne yaxşı ki varsınız. Ve sizin tebrik edeceğiz. Çok sağ olun. Teşekkür ederim görmekte tamamen. Əziz Qabal eyli, əziz eyli oğullar, hörmətli məclis iştirakçıları, həqiqətən bugün unudulmaz bir gündür. Siz daha yaxşı bilirsiniz, bir əzizim minayə dəyər, xalım minayə dəyər, il var bir günə dəyməz, gün var minayə dəyər. Bu minayə dəyən günləriniz çox olsun. Ve arzum budur,
Gözümüz aydın olsun. Seryem Elmen'de uzun ömür arzuluyorum. Ve büyük toyunda da bir de başta eyleşmeyi arzuluyorum. Büyük toyunda da kısmet edersin. Bütün sizi seven, kamada başta olmak. Büyük toyunda Allah bize göstersin. Ve hamımız burada iştirak edebilir. Oğlum da birlikte gelmişim. İndi ben bir sipariş vereyim bizim hürmetli konaklarla beraber bir düet okuyun. Hürmetli konaklarla beraber bir biz de reks edelim. Sizi reks'e davet edelim. Bizim geldimle, oğlumla, yoldaşımla gelmişim. Burada birlikte sen de hanımımı çağır. Çok sağ olun, teşekkür ederim. Var olun kazaklarım. Sizlere bağrımıza basalım. Ne yakışı ki varsınız bu meclisler iştirak ediyorsunuz. Ve musikçilerimiz buyurun. Kazak Mahallim ben siparişini yerine yedim. Ben hoş geldiniz. Siz bizim fahrimizsiniz. Ben ki kadar çöpüyüm. Bütün Gürcistan'ın. Allah siz var eylesin. Hemşe hoş günlerden. Son gelişi. Sen haber ver.
Çok sağ olun, teşekkür ederim. Ayaz. Ayaz Müdür. Sayın Hanımlar, biraz önce Almatya'dan bir telefon zengi de oldu. Şahin, öz anası Nail'e Hanım'a bu güzel gününüzü tebrik ederim. Elimizi, obamızı salamladı. Balaca balalara hoş arzularınız nelerini çatırdı. Ben de bu öfür vasıtasıyla kardeşoğlu Şahin'e, eləcə də onun anası Nail'e Hanım'a çok sağ olun. Telefonlarda şans günleri, hoş günleri tebrik edilmek için açılsın. Çok sağ olun, her birinizden teşekkür ederim. Afo, demeli bayaktan beri benim telefonuma, ben de herkese telefonu bulmam ama bir 6-7 nefer mesaj gönderdi ki, Ferman'ın da beni fazla istiyorlar. Ferman'a da dedikçe dersi yok ama sonra ne vakti oldu? Valla ben size ben de ben dedim büyük kardeşimizle olan kardeşim. Buna söz yoktu ama Ferman, yani bu bizlik değil, bunu meclis isterdi. Düzü ben bir programlaştırmıştım ki mikrofon orada olacak, kim istese olsun ama belki sahibinin sabrı desem dözmedi ona kadar. Buyurun. Bir önce benim güzel kardeşimle bizim fəxrimizi bir ürəkdən alqışlayaq. Değerli kardeşlerim, onların kaçırdı. Bravo. Sizin kardeşleriniz, mesajlarınız var. Hala sizler var mısın? Bravo. Çok sağ olun her birimize. Ürəkdə olsun, təşəkkürümüzü bildiririk. Tabii ki güzel meclisdir, güzel andı, güzel məqamdı. Cani dildən balaca kardeşimiz Ayaz'ı təbrik edirəm. Ailəsini təbrik edirəm. Ayaz məndən inciməz, biraz da çox, biraz da çox Səriyyə müəlliməni təbrik edirəm. Gözün aydın olsun. O güzel balaların, o çubuklu balaların şəxsən sizin gözünüzün qarşısında böyüsün, boya başa çatsın. Gün o gün olsun bu gözəl xalqımızı hər bir yandan, hər bir tərəfdən böyük toyuna dəvət edirsiniz gözəl ballarınızı. Və istərdim Əliyar müəllim, uzun müddətdir görüşmədiyim kamandar qardaşıma çox sağ olun. Və gözəllər gözəli Tatar xanım siz, məhət ki görüşdük, elimiz olmamıza xoş gəlmişsiniz. Qaqaş, sən də xoş gəlmişsən. Qaldı ki, Qaraşöv qardaşlarımla mənə əzizdirlər. Hər biriniz mənə əzizsiniz. Doğrudan da gözəl məclisdir ki, Ayaz'a təşəkkür edək. Hamımızı bir ara yerifdir. Sağ olun. Və Qaraşövdən gələn bütün əzizlərimizi, musiqiçi yoldaşlarımızı salamlayıram. Elimizin gözü aydın olsun. Özürlü biz hər gün toyda, bir əsasda da yorulukluq var. Ancaq istərdim ki, iş Səriyyə müəllim üçün bir anı var, soğuyan bir balaca. Sonra inşallah keçid alarıq. Sağ ol. Səriyyə müəllimə diqqətli olar. Allah sizler bizlere çok gözükmesin. We'll be right back.
Çok sağ olun Ferman, teşekkür ederim, var olun deyelim, bəli. Hörmətli bacılarım, bu isə məclisimizin istəyidir. Ferman'a bir daha bizim gözəl sənətlərimizə çok sağ olun deyelim. Bugün Qaraçöpdən Ayaz'ın ən uşaqları burada iştirak edir. Onların hər birinə can sağlığı arzulayıram. Qaraçöp, Qabal illərinin böyük qardaşı, arxası dayağıdır. Və Qabalda elə bir ailə yoxdur ki, onların Qaraçöpünlə bağlılığı, Qaraçöpünlə bağlılığı olmasın. Kimisinin ata, kimisinin ana tərəfi. Bugün o böyük eldən, o Qaraçöpdən gələn o qohumları salamlayıram. Hər birlərə can sağlığı arzulayıram. Ayaz hardadır, yaxın gəlsin, görmə Ayaz. Ayazın həm uşaqlarını buraya dəvət edəcəm. Bu gözəl gün münasibəti ilə Ayaz'ı təbrik eləsinlər, göz aydınlığı versinlər. Ayaz, Qaraçöpdən gələn həm uşaqların harada eləşirlər, onları xahiş edirəm, yaxın gəlsinlər. Hər birləri, yaxın gəlin. Xoş gəlmişsiniz. Həmişə gözəl günlərdə, xoş anlarda görəcək qardaşlar. Təbriklərinizi eşidək. Çox sağ olun yoldaşlarımız, bizə söz verdiyinizə görə. Əvvələ hər birinizi salamlayıram. Qaraçöpdən sizlərə və Qabalın gözəl millətinə, gözəl xalqına ürək dostu salamlar. Çox sağ olun. Ayaz, qardaş, gözün aydın olsun. Allah işi mübarək eləsin. Biz körfələr olanda gəldik. Yadına düşürüm, mən sana dedim Ayaz. Allah eləsin ki, indi bunlar yeni oldu, bunların gününə gəldik. Allah yeni qismat versin ki, biz onların sünnətinə gələk, böyük doylarına gələk. Və biz bunların kiçik sünnətlərində yəmə olun. Allah hər birimizi, hər birinizi böyük doylarını görməyə Allah qismat eləsin. Əvvəlcə sizə, sonra da bizlərə mə olun. Və bizim Qaraçöpdən gəlmək istəyən, nəsilimizdən istəyənlər oldu, gələ bilmədilər. Əmin düğün qardaş, sən işin uğurlu olsun deyir, gözüm aydın olsun deyir. Onların təbriklərini çatdırmışsan mən. Nəinki, qardaş, sən nəinki sənin gözün aydın, elə də ki, bütün Molla Smeyllərin, oradakı Molla Smeyllərin və buradakı Molla Smeyllərin göz aydın olsun. Valla, bu bir yanın, buranın deyil, bu iki nəsilindir. Bizim baxmayaraq ki, yarı orduyuq, yarı orduyuq. Nə gözəl. Allah o gündən qismət versin ki, və biz indən belə də gəlib gedəcəyik. Elə də siz, elə də hər önümüzə mə olun. Çox sağ olun. Çox razıyam. Yaşayın. Tamam oğlum, gözün aydın olsun. Allah mübarək eləsin, təbrik edin. Çok sağ olun. Gözünüz aydın olsun. Həmişə görüşünüz gözəl, toy məzlərdə, gözəl günlərdə və musiqilərdə gözəl qurulmuşsunuz bizim baxın gözəl qardaşlarımız.